İmam Əli aleyhisselamın sahabelerinden biri Hücr ibn-i Adi. Bu Suriye savaşlarında onun qəbrini dağıtmışdılar. İmam Əli aleyhisselamın yaxın dostlarından ve sirdaşlarından idi. 2011-ci ya 12-ci il idi bu illərdən birində. Onun qəbrini dağıdarkən, məqbərəsini dağıdarkən bu xavariz təkbirçilər İslam adından çıxış edənlər, bu vəhabilər, o Hücr ibn-i Ədiyin qəbri açılanda cəsədi olduğu kimi qalmışdı. Video sujetlər var idi, bilməm kimin qarşısına çıxıb. Deməli, o çox mücahid bir kişi olub. Oğlu ilə ikisi əsir düşürlər, bunları götürürlər Muaviyə əleyhissəlam və Əzabın ordusunda. Qərar olur ki, cəmaatın gözü qabağında həmin Hücr ibn Ədi həm də oğlun edam eləsinlər ki, başqalarına örnək olsun ki, Əlinin tərəfdarları belə olacaq. Son aqibəti belədir. Birinci istəyirlər, Hücr ibn Ədi edam eləyələr. Bu möhlət alır, deyir, mən bilirəm ki, məni də öldürəcəksiniz, oğlumu da. Amma mən istəyirəm ki, birinci mənim gözümün qabağında oğlumu öldürəsiniz, sonra məni öldürəsiniz. Təəccüblənirlər, bir atıya çox ağır olar da, övladının gözü qabağın düzdür. Oğul üçün də atanı cür görmək, amma mən düşünərdim ki, atanın canının bir parçası övladı olduğuna görə, övladı mən belə düşünürəm. Yəni, gözü qabağında görməsi atıya biraz da ağır olar, çətin olar. Səbəbin soruşanda iki səbəb deyir. Deyir, birincisi, mən Əmirül Müminin Əli ibn Əbi Talibə o qədər etiqadım var ki, əqidəm var ki. İmam Əli aleyhissalama olan sevgi üzərində bunları edam edirlər. Əgər oğlumu da gözümün qabağında şəhid eləsələr, Əli ibn Əbi Talibə olan sevgim azalmaz. Əqidəmi dəyişmərəm, o qədər etiqadım var. Amma mən qorxuram ki, məni şəhadətə yetirəndən sonra, oğlumun gözü qabağında məni şəhid edəndən sonra, oğlum, ağam Əlinin sevgi məhəbbətindən dönər. Ondan nigaranam. Ona görə istəyirəm ki, elə Rubbə Əli ibn Əbi Talib, Əli ibn Əbi Talibin sevgi məhəbbəti ilə oğlumu görüm, dünyasını dəyişdi, sonra məni öldürür. İkinci səbəb də bunu deyir. Deyir ki, onsuz da oğlumu şəhid eləyəcəksiniz. Ondan sonra məni şəhid eləsəz, mən şəhid atası adına, o tituluna, statusuna yiyələnə bilmirəm. Amma bir neçə dəqiqə də olsa ki, oğlumu şəhid eləyəndən sonraki məni eləyəcəksiniz, o şəhid olandan sonra mənə şəhid atası deyiləcək. Mən şəhid atası adına yiyələnəcəm və qiyamət günü mən də elə şəhid ataları sırasında, cərgəsində dayanacam. Və məhz belə bir iman, etiqad sahibi olanlar olur.